Yük avtomobilinin nasaz vəziyyətində yolun elə bir ki, bir hissəsində dayandığına görə, nasaz vəziyyətində dayanım yolun ortasına. Sərnişin daşıma avtobusdakı arxadan gəlib, girib, arxadan toqquşmuşdu yük kamazı ilə. Elə bir ki, kamazın arxasından sıxılmış vəziyyətdə qalmışdı kamazın arxasından. Sonra biz hadisə yerinə yaxınlaşandan sonra, hadisa bir saata yaxın yol bağlıydı. Bütün qurumlar buradaydılar, sonra köməklizat göstərdilər. Bu maşınları birbirinden ayırdılar. Sonra da ki bu xəstələri xəstələt alanları təcili yardımla avtomobilinə qoyarkən Lənkəran istiqamətində masalı xəstəxanasına yerləşdirdilər.